Politoloqlar deyir ki, soyuq müharibə dövründən bu yana Rusiya ilə NATO arasında heç vaxt bu qədər qəliz münasibətlər olmayıb. Bu mənada Bakının növbəti dəfə qlobal güc mərkəzlərinin hərbi rəhbərliyinin görüşü üçün məkan seçilməsi onu göstərir ki, mürəkkəb beynəlxalq vəziyyət, gərgin situasiya məhz Azərbaycanda müzakirə edilə bilər. Millət vəkili Elman Nəsirovun sözlərinə görə bunun əsas səbəbi ölkə rəhbərliyinin müstəqil xarici siyasət kursu həyata keçirməsidir. Azərbaycan bəli bu günlər Rusiya ilə strateji tərəfdaşlıq münasibətlərinə malikdir. Və eyni zamanda Birləşmiş Ştatlarla da analoji münasibətə malikdir. Bizim NATO ilə münasibətlərimiz inkişaf eləyir. Və bu günləri Birləşmiş Ştatlarda və NATO-da çox gözəl dərk edirlər ki, Bakı-Moskva münasibətlər inkişafı bu Vaşinqton və Brüssel əleyhinə deyil. Eyni zamanda bizim Birləşmiş Ştatlarla və NATO ilə əməkdaşlığımız inkişaf etdikcə Moskvada da çox gözəl dərk edirlər ki, bu Rusiyanın əleyhinə deyil. Bax, bu siyasətə müstəqil siyasət deyirlər və o siyasəti Cənab İlham Əliyev üçün uğurla həyata keçirir. Azərbaycan nə NATO-nun, nə də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının özüdür. Bununla belə bu cür vacib görüşlərin Bakıda keçirilməsinin əsas səbəbi ölkəmizin təkcə yerləşdiyi regionda deyil, həm də daha geniş miqyasda sabitləşdirici rol oynaması ilə bağlıdır. Azərbaycan çox sabit ölkədir. Azərbaycan təhlükəsiz ölkədir və Azərbaycan paytaxtı Bakı şəhəri çox gözəl bir şəhərdir. Biz bütün bu gözəlliklər fonunda, bütün bu sabitlik və təhlükəsizlik fonunda təhlükəsizlik məsələlərini müzakirə etməyin, dünyada sabitlik və təhlükəsizlik məsələlərini qabardıb, onu həlli yollar axtarmağın özünün, necə deyərlər, başqa bir mənası var, başqa bir əhəmiyyəti var. Bütün bunları üst-üstə gəldikdə hesab edirəm ki, yenidən, növbəti dəfə Azərbaycan paytaxtının NATO və Rusiyanın ali hərbi rəhbərliyinin belə bir görüş keçirməsi üçün məkan seçilməsi tamamilə təbiidir, məntiqidir və bu eyni zamanda Azərbaycanın bugünkü beynəlxalq münasibətlər sistemində çox böyük siyasi çəkiyə malik olduğunu təsdiqləyir. Azərbaycan xarici siyasətində daim balanslı olmağa önəm vermişdir və bu onun xarici siyasətinin prioritetlərindən biridir. O baxımdan hər iki tərəf həm Bakını təhlükəsiz məqam kimi qəbul edirlər, həm də Bakıda özlərinə, maraqlarına hər hansı bir formada zərər gələ biləcəyini düşünmürlər. Bu onu göstərir ki, hər iki tərəfin Bakıya inamı var. Qeyd edək ki, 2017-ci ildən etibarən Bakıda ABŞ və Rusiya, NATO və Rusiyanın hərbi rəhbərliyinin görüşlərinin keçirilməsi artıq ənənəvi xarakter daşıyır. 2017-ci ildə NATO-nun hərbi komitəsinin rəhbəri Peter Pavel və Rusiya Silahlı Qüvvələrinin baş qərargahının rəisi Valeri Gerasimov NATO və Rusiya arasında münasibətlərin dondurulması qərarından sonra ilk görüşlərini Bakıda keçirib. Daha sonra ötən il NATO-nun müttəfiq qüvvələrinin Avropadakı ali baş komandanı Curtis Caparotti ilə Rusiya Silahlı Qüvvələrinin baş qərargah rəisi Valeri Gerasimov arasında iki görüş də məhz Bakıda baş tutub. Aytən Əhmədova, Mirə İzmirəloğlu, ATV Xəbər.